Ceyranbatan qəsəbə 1 nömrəli tam orta məktəbin təşkilatçılığı ilə tanınmış Nasir, şair, əməkdar incəsənət xadimi Baba Vəzroğlu ilə görüş keçirilib. Əvvəlcə dövlətin misəsləndirilib və şəhidlərin xatirəsi ehtiramla yad edilib. Çıxış edənlər belə görüşlərin ədəbi mühitin inkişafına, şagirdlərin şeirə, bədii ədəbiyyata marağının artırılmasına, mütaliə və mədəniyyətin yüksəlməsinə, dünya görüşlərinin əhatəli olmasına və yazıçılarla oxucuların ünsiyyətinin daha da sıxlaşmasına xidmət etdiyini bildiriblər. Məktəbin şagirdlərinin ifasında şairin taleyimdən keçən gün, neyi gözləyirsən, kim bilir bu axşam, hava, gözüm səni axtaracaq, dəniz, xatirələr şeirləri səsləndi. Şagirdlərin bir-birindən maraqlı çıxışları alqışlarla qarşılanıb. Sonra sözü gidən təhsil müəssisəsinin direktoru Çinarə Atayeva çıxış edərək bildirib ki, Baba Vəzroğlu özünə məxsus yaradıcılıq üslubuna, dəsti xəttinə malik bir qələm sahibidir. Oxucular onun əsərlərini həvəslə maraqla oxuyurlar. Onun poeziyasında vətənə, xalqa, torpağa bağlılıq, sevgi, məhəbbət, saf və təmiz hisslər üstünlük təşkil edir. O xüsusilə mahnı yaradıcılığı sahəsində səmərəli fəaliyyət göstərir. Rayon təhsil şöbəsinin müdiri Pərviz Əhmədov isə çıxışında şairlə görüşün əhəmiyyətinə toxunub. Şairin həyat və yaradıcılığı haqqında ətraflı danışıb, onun şiirlərindən bir parça da səsləndirib. Oxucuları qarşısında bədii hesabat xarakterli çıxışı və söylədiyi yeni şiirləri ilə alqışlar qazanan Baba Vəzroğlu görüş iştirakçılarının sevimli, şairə ünvanladığı çox saylı sualları da cavablandırıb. Görüşdə Baba Vəzroğlu tədbirin bütün təşkilatçılarına təşəkkürünü bildirərək bir neçə şiirini də tədbir iştirakçılarına ərmağan etdi. Sənin kimi fatihi zaman yetirməz bir də ad əlalim tarih yazan sərkətlər. Səndən ilham güc alır, zabit, əskər, səngərlər. Hər və sülh meydanında qələbə çalan adam, cənab Ali baş komandan. Sonda Baba Vəzroğlu məmnunluğunu ifadə edərək şagirdlərlə görüşü yüksək qiymətləndirib. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.